Sen hiç şehit anası gördün mü? Sen hiç şehit çocuğu, sen hiç şehit karısı gördün mü? Bu vatan için gazi mertebesine ulaştık. Bizi istemeyenler ölsün. Bizi isteyen Allah istesin, istemeyeni Cenab-ı Ezrail'in erkeği aparsın, getirmesin. İlahi başladım ne olur ağlama şimdi. Ne olur da ağlama. Ama nece sen ne var ne yok, iş güç vaziyet kardan difer büfer gürşidir yan güzgüler içerideki güzgü patpres patprese giden şunur kapısı çaftası ancaması bağacı barda çoku gazet tormuzu muftası sidinikler yaskorası rolu rüsnoyu salamat. Maman kurbasını terse. Al, tarhı. O yanan sağ kurbanı alıp ne terse kız niye tarhsa kadar ne anda kim var? Hiç. Ha, ağlamadan ne ağlıyorsun kadar ağlı. Ben taş gibiyim, sen mal gibisin, bebek gibiyim ben. Salam gagaş, salam gagaş, ne var ne yok, yavaş yavaş, sen diyesen kazaklısan, aha. Sen de gagaş şamaklısan, aha. Laçındanam, Xudatdanam, Saraydanam, Coraqdanam, Güneşlikam, Binatdanam. Şairimize bak, samavarı alıştırın, maşa getir karıştırın, ben yarımdan küsmüşsem ben de barıştırın. O uğraşma, sen ne kayıracaksın? Hamsını ben edeyim size, öyle bir yumurt gibi yesin ya. Ay Allah, yüreğim sıkılır, darışıram, ay Allah. İndiki kızlar deyirler ki, ben koynanı istem de. Elime ayağıma dolaşırlar. Sizin ərinizi qaynana toxmuyub, onsuz da siz də qaynana olarsınız. Ne olursa, belki yeməşməkdən körüğün olub da, belki uşaqlar istəyir səni. Körü dana, Allah sizin kızı körü dana. Ay, mən sana nə dedim sənin vahmın başı? Deyirəm, belki bazarda olanda xətrini deyən olubdu. Xoş vahlı, körü dana, bəsdir dana ta. Sen hiç bilsen ben kimim, neyim, sen benim hakkımı maraqlanmışsan, ala ha? Kim seni, kim olubsan, o madde görürüm. Ala, ben yakışı oğlan. Azlar ne hala? Sen ne yakışı oğlan? Ara, yakışı oğlan olmak için, yakışı oğlanla ehatasında yanında olmasın. Ve ben ömrü boyu yakışı oğlan. Ne yiyinirsiniz burada? Krasovic. Ne das? Ne? Buy. Buy. Ağzı uşaq, bakın niye yakımsan sıfatına. Taş tepa düştün elə. Balalarımın canı deyirəm, sənə tutsam çürüyəcəm, bura gəl! Az, balanın canına and içmə. Balamın can, sən onun canına and içdiyi həmişə eləmişsən. And içmə. Bura gəl! Gəlmirəm. Gəl bura! Əlçək! Əlçək! Sən atan əhlək! Əlçək! Sənin dədən gəlib, dədənlə nə problemin var sənin? O boyda kişi Nurçətdən bura gəçsin. Kimin dədəsi gəlib, hə? Kimin dədəsi? Sən haranın zibilisən ki, torpaq çeyilirsən. Hə, ağza gəl elə adasın. Mənim papam var, mənim dədəm var, mənim atam var, hə? Məni o keçən dəfə öyrəndim, hə? Mən keçən dəfə öyrəndim. Məni o, şey, mən keçən dəfə öyrəndim. Məni o, şey, uşaq evindən götürüblər, öyle. Mənim deyir, şeydən yüklüblər, mənim nədir onun adı? MP3 kaçar. Əcüz adamsın, MP3 kaçarlar, adam yüklüblər. Adam yüklüblər, o şeydən yüklüblər məni, YouTube'da yüklüblər. YouTube yoxdurlar. Dünya dağla, yer dağla, bir ola, amma mən sakinə də getmərəm. Heç vaxtı. İstəyirsən... Qızıl dədəmə güllə atmışam. İstəyir sandıqdan mənim qabamı qızıl gətir, prezident gəlsin, mən heç... Dadaş, bilsən nə oldu? Nə oldu ki, yetim? Dünən Ağdamda 6 bal gücündə zəlzələ olub, oturub dağışıb 3 bala salıblar. Qadın haqqında elədim qeydləri nəzərinizə çatdırıb. Deməli, sual bunlar var. Qadın kimdir? Qadın havadır. Bilmirsən, sabah nə təri olacaq? Qadın reklam kimidir. Danışanda bilmirsən, inanasan, yoxsa yox. Oxumayın mən. Yanda çalın da. Mən harada oxuyum? Birinci kibdırda girərdim də. Mən çatmadım da birinci kibdırma. Bu mahnıda birinci dəfə kibdırma olur. Ara ikinci kibdırma. Kibdırma. Gözümün qarəsi sən, dərdimin çarəsi sən, bilirəm.